Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiklal gündülük xəbərlərimizi görüşənlərini qızğın qarşılayırıq. Mən Abdullah Yılğın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyadakı gün tərtibdə olub atqan xəbərlərini huzurunuza sunuşdurmuşuz. Qənəmsiz diqqətlər ekranımız olsun. Qorçaq əməldarlar məcburi əmgək cinayətini inkar qıldı. Atalmış Uyğur Abdunum rayonunun qorçaq əməldarları məxsus axbarat elan qılış yığını içib, Şərq Türkistan xalqı və lagir tutqullarını məcburi əmgək silish cinayetini inkar qılış qorundu. Xitay təşviqat orqini Tağırtaq torunun xəbirdin məlum buluşca, yaqınqı məzgildə Şərq Türkistanqa alaqadar saxtı təşviqatını zor dərəcədə küçəytkən, atalmış Uyğur Abdunum rayonu dairləri 27 noyabr Şərq Türkistandakı məcburi əmgək siyasətinə alaqadar məxsus axbarat elan qılış yığını açqan bulub, yığında Şərq Türkistan xalqını məcburi əmgək silish cinayətini bütünləy inkar qılğan. Yığında Avat nahiyəsi Bağdoğraq yiyisi üstünki Döng Məhəllə kənti məscidinin imami Abdurrahim Rahman, Şişin yeni enerjiya materialları pən texniki çəklik şirkətinin məşğulatçısı Zulfiya Əhməd qatarlıqlar yığınqa qatnaşdırılğan. Ular yığında Amerika və bir qısım qarbi əlləri Uyğurlar məcburi əmgək silindi degen bahanı bilən paxtıçılıq kəsbini çəkiləb ziyan saldı. Biz bu yerdə məcburi əmgək degen gəpini anlap baxmıdıq. Bizning turmuşumuz baxtlik deb yolg'on guvohlik berishga majburlangan. Yig'in oxirida atalmış Uyg'ur avtonom rayonlik hukumatining axborot bayonotchisi Qorchoq amaldor Ilijon Inoyat navbatda xalqaro butunlay oshkorlanib bo'lgan majburiy amgak jinoyatini inkor qilib, Amerika va g'arbdagi dushman kuchlar majburiy amgakni o'ydirib chiqardi. Ularning maqsadi Xinjiangdagi har millat xalq ammasini yashash huquqi, ishga o'rinlashish huquqidan mahrum qilib, namratlashib ketishga majburlash deb bildirilgan. Gözetkiçiler xalqara cemiyet Xitay rejiminin Şarkı Türkistan'daki terör siyasetini irqi qırğınçılıq deb bekitken. Uyğurlarının mecburi emgek siliş meselesi xalqara cemiyette güçlük gün tertibke kelgen bir peytte Xitay rejiminin öz cinayetini yuşuruş üçün yalgan teşviqatlarını qattıq güç etkenlikini, xalqara cemiyetinin Xitay'a qaratkan imbargosunun ünümünü körsetkenlikini, şu sebeplik Xitay Şarkı Türkistan xalqını mecburi yalgan guvahlıq bergüzüp xalqara cemiyetini aldaşqı uğrun atqallıqını bildirmekte. Xitayning yana bir turki mutlaq maxfiy hujjati oshkorlandi. Germaniyalik tadqiqotchi Adrian Zinis bugun Twitter hisobida Xitay kommunistik rejimining Sharq Turkistonga aloqador bir turki mutlaq maxfiy hujjatini oshkorladi. Yillardan beri Xitayning Sharq Turkistondagi nopos cheklash, majburiy emgak silish, bolalar lageri ta'sis qilish qatorliq irqiy qirg'inchilik jinoyatlari haqida ko'plagan noposliq dokladlarini e'lon qilib, xalqaroda kuchlik ta'sir qo'zg'agan germaniyalik tadqiqotchi Adrian Zinis bugün Twitter'da Xitay'nın bir türkü mutlak mahbi hüccetini aşkarlap, Şarkı Türkistan'daki terör siyaseti bilen Xitay yukarı derecelik emeldarlarının bevasta münasebetini yoğurtup verdi. 317 betlik mezkur mahbi hüccetler bu yıl 9. ayda ismini aşkarlaştığını halımıgan şahs terpidin London'daki Uyghur Sot Kollegiyesi'ye tapşırılgan bulup, Sot Kollegiyesi bu hüccetlerine tahlil kılışını Adrian Ziniz'e havalı kılgan. Hüccetlerinin köplügen betlerge mutlak mahbi de tam uğurulgan bulup, Xitay rejiminin yukarı derecelik emeldarlarının 2014 yıldın tartıp ilan kılgan Şarkı Türkistan'a alaqadar bayanatlarını öz işçiye aladıken. Adrian Ziniz'nin mezgür hüccetlerge asaslanıp yetişçe, 2016 yıldın buyan Xi Jinping, Li Keqiang Katarlı Xitay'nın bir netçi yukarı derecelik emeldarlarının Şarkı Türkistan'da bastırış siyasetini icra kılışını bivasta ya ki vastalık talep kılgallıkını, Bastırış siyasetinin Uyğur Qatarlıq milletlerini keng kölemlik tutkun kılış, emgek gücünü mecburi yötkeş, balalar lageri ve toğut çekleş Qatarlıqlarını öz içine aldığalıqını bildirgen. O yana Xi Jinping'nin aynı vakitteki sözleri bilen Şarkı Türkistan'daki bastırış siyasetinin zic münasuiti barlıqını təkidligen. Məlum buluşca, mezgur məxbi hüccet Xi Jinping'nin 2014 yıldaki 3 parça nutkunu öz içine aldığan bulup, Uyğurlarını ceza lagırı qamaş, zavut, karxanlarda işiltiş ve nopos kontrol kılış arqılıq, Şarkı Türkistan'daki Xitay noposunun nisbitini kütkünü boyunca tanponlaştırış qatarlıq terör siyasetini asas bilen təminligen. Məxbi hüccetlerinin birisi de Xitay rejiminin Şarkı Türkistan'dan cənubida Xitaylarının nopos nisbitinin alahide tövən hikallikidin bir yaran bolğallıqı, bunu həl kılış üçün 2022 yılgıca 300 min Xitayını cənub tərəfki yerleştiriş gerekliki, onlarının diviziya tərbidin başqırıldığallıqı tılgaylanğan. Adrian Ziniz'nin yetişçe, bu ıxtım aşkarlanğan hüccetlerinin bir kısmı New York Vaxt Gezeti 2019 yılı ilan kılgan Xitayının məxbi hüccetleri bilen oxşaş iken. Ama yeni bir kısmı bunundan burun ilan kılınıp bakmağın iken.
Uyghur sot kollegiyasi ta'minlik uchining bexatarligini ko'zda tutib, mazkur hujjatlarning faqat az bir qismini, ba'zi xulosa va tahlillarni e'lon qilgan. Bu hujjatlar Angliya va Amerikadagi bir qism mutaxassislarning tekshirishidan o'tgan. Barbados Angliyadan ayrilib chiqib, jumhuriyat qurganligini e'lon qildi. Karib dengiziga joylashgan Barbados mustaqil jumhuriyat qurilganligini e'lon qilgan bo'lib, Angliya ayol podshohining hukmronligini amaldan qoldirgan. Reuters agentligining xabarida bildirilishicha, Karib dengizidagi orol davlati Barbados parlamentga ovoz qo'yish orqali qonunga tuzatish kirgizib, 30-noyabr Angliya ayol podshohi Elizabetning davlat rahbarlik salohiyatini amaldan qoldirib, Barbados jumhuriyati qurilganligi va davlatning tunji prezidentining vazifasiga o'tirganligini e'lon qilgan. Angliyaning tunji paroxotlari Barbadosga bisib kelganiga 400 yilga yaqin vaqt o'tgan bo'lib, bu davlat oxiri Angliya mustamlikasidan qutulgan. Bildirilishicha, yangi Barbados jumhuriyatining qurilganligi yarim kechida e'lon qilingan bo'lib, yuzlagan kishilar poytaxt Birgit Nodiki Chamberlain ko'rkiga yig'ilib, jumhuriyatning qurilganligini tabriklab tantana qilishgan. Adam ko'p bo'lgan qahramonlar maydonidami Barbados davlat she'ri yangragan bo'lib, birli vaqtda 21 dona hurmat to'pi etilgan. Angliya xon jamiyati shahzodasi Charles sukut ichida yangi Barbados jumhuriyati e'lon qilinib, Angliya bayrog'ining tushganligini ko'rgan. Jumhuriyatchi shaxslar bu yaxshi fursatdan foydalanib, Angliya mustamlikasi ostidagi boshqa rayonlarningmi Barbadosga o'xshash mustaqillik masalasini muzokara qilish bosqichiga o'tishini umid qildiganligini bildirgan. Ma'lum bo'lishicha, Barbados jumhuriyatining qurilganligini tabriklash marosimidan ilgari shahzoda Charles Barbados jumhuriyatiga prezident bo'lib saylangan Sandra Mason bilan suhbatlashgan. Ma'lum bo'lishicha, Barbados Karib dengizi va Atlantik okeanining qirg'og'iga joylashgan orol davlati bo'lib, to'rt tarafi dengiz okean bilan qurshalgan. 2020-yildagi statistikaga asoslanganda, Barbadosning taxminan 285 ming nufusi bor bo'lib, yer ko'lami 431 kvadrat metr, davlat tili inglizcha, dini xristian ekan. Istanbulda Uyg'ur ona bolalar kitob yarmankisi ochildi. İstanbul'un Küçükçekmece Sefaköy rayonuna yerleşkan Uygur İlim ve Medeniyet Tetkikat Vakfı'nın zalıda Uygur Anıbalılar kitap yarmankisi içildi. Yarmankini İstanbul'da yaşavatkan Aliya Hanım teşkilligen bulup 27-28 noyabr 2 gün devam kıldı. Köplügen anılar perzentlerinin köp buluşu ve iktisadi kıyınçılık buluşu karmay Irak'tan gelip yarmankini ziyaret kıldı. Yarmankiga qatnashgan ballar yuz bo'yash, kim topalaydi mukofotlik savol-javob faoliyati, ritm o'yini, masalchi anadan o'maqlarga bir masal, kollektiv rasm bo'yash qatorliq har xil o'yinlar va faoliyatlarga tashkillandi. Bu qitimliq yarmankiga Sog'lom rishti nomli kitobning nashrdan chiqqanligini tabriklash munosabati bilan mazkur kitobning tarjimoni Gulbahor muallim, matbuotchilik va e'lonchilik ishlarida aktiv xizmat qilayotgan Bilgiyar shirkati, shundoqla bolalar uchun turli raxt kitoblarni ishlab kelayotgan Maryam xonim qatorliklar mu taklif bilan qatnashdi. Bu haqda ziyoratimizni qabul qilgan Aliya xonim bu qitimliq yarmankining Uyg'ur onalar va bolalarga umid, ishonch, fidokorlik, tizbukmas ruh bag'ishlash maqsadida tashkillanganligini bildirish bilan birga o'zining yaqinqi bir necha yildan beri farzandlarining tarbiyalanishi uchun izlangan kitob materiallarining sitish vakolatchisi bo'lib, Uyg'ur onalarga arzon baho yetkazib kelganligini Bu xizmatlarni qilishda Uyg'ur farzandlarini yaxshi tarbiyalash va o'yg'otish, kelgusida Sharq Turkistonning mustaqilligi uchun bir kishilik to'pi qo'sha oladigan kishilardan bo'lib chiqishini maqsad qilganligini qayd qilib o'tdi. Aliya xonimning aytishicha, bu qitimqi yarmankiga taxminan 100 ming lira qimmatidagi kitob materiallar silingan bo'lib, onalarning farzandlariga ingliz tili o'rgatish qizg'inligi yuqori bo'lganligi sababli bir turkum inglizcha kitoblar qo'yilgan. O sözünün axırda yeni yarmankini təşkilləşkən maddi və mənəvi cəhətdən yardım qılğan şəxs və təşkilatlarga cümlədən Uyğur İlim və Mədəniyyət Tədqiqat Vəqfigə alahidə rəhmət etdiqanlığını bildirdi. Yaponiya bilən Avropa İttifaqı Hindi-Tinç Okeanda həmkarlıq orunçını qarar qıldı. Yaponiya bilan Yevropa ittifoqi erkin va ochiq Hindi-Tinch okean barpo qilish uchun hamkorlashib harakat qilishni qaror qildi. Turkiya ovozi radiosining bu haqdagi xabarida bildirilishicha, Yaponiya bosh vaziri Kishida Fumio Yevropa kengashi raisi Charles Michel bilan telefonlashib, ikki davlat va rayonga aloqador taraqqiyotlar to'g'risida so'zlashgan.
Yaponiya Taşqı İşlar Vazaratının bayanatına asaslanğanda, telefon söhbütüde iki rəhbər erkin ve uçuk Hindi-Tinç Okyan bərpa qılış yolu da həmkarlış hərəkət qılış doğrusu kelişken. Şundaqlı torbi xətərliki, işil texnika ve Yaponiya-Yavrupa iqtisadi həmkarlıq kelişimiga asasən təminləş zəncirinin muqumluqını küçəytiş qatarlıq məsələlər doğrusu da birdəklik hasıl qılğan. Kişida Yavrupa İttifaqı yolu qoyğan Hindi-Tinç Okyan strategiyası üçün Mişilğa rəhmət etqan. Yaponiya Dövlət Müdafiye Vəziri bunundan bir neçə ay burunqı sözüdə Yavrupa İttifaqı dövlətlərini Xitayının hərbi və zəmin kengayimçiliyinə oxşar soğumigarlik hərəkətlərə qarşı ifadə bildirişə çağırğan idi. Saudi Arabistan ömür qıldığanlar üçün yeni belgilimələrini çıxardı. Saudi Arabistan Xitay virusu qarşı tədbirigə əsasən ömrə həcc qılıdığan çət el fuqralarına yeni şərtlərini bikitkənligini elan qıldı. Türkiye Avazı Radyosu'nun haberde bildirilmişçe, Saudi Arabistan hükümeti Cenubi Afrika'da peyda bulgan ve Omikron deb nam berilgen Wuhan virusunun yeni nusxası tarqılıwatqan bir peytte, Çigradin kiriş yeni belgilemelerini ilan kıldı. Bu haqtaki bayanatta 18 devletinin pukrarlarının vaksini emletken taqtırdımı Çigradin kirgüzülmeydiğallıqını bildirdi. Bu devletler Malawi, Zambiya, Madagaskar, Angola, Komorla, Cənubi Afrika, Namibiya, Botswana, Zimbabwe, Mozambik, Lesotho, Etiyopiya ve Eswatini qatarlıqlar bulup, Saudi Arabistan'da yeni nusxadaki virusunun çoğ endişelerge sebep bolğanlığını bildirgen. Saudi Arabistan Hac ve Ömür Ministerliği bayanat ilan qilib, ömür qıldığanlar üçün çıkarılgan belgilimelerge yeniden tüzüş kirgizilgenligini bildirgen. Bu haqtaki bayanatta Saudi Arabistan tarafından itiraf qilingan vaksinalarni emletkenler karantin qilinmaydiganligi, ama Saudi Arabistan itiraf qilmagan vaksinalarni emletken yoki Dünya Sağlık Teşkilatı itiraf qilgan vaksinalarni emletkenler 3 gün karantin qilinadiganligi, karantin vaqti oxirlashmaganlardan manfiy tekshirish natijasi talab qilinadiganligini bildirgan. Hörmətli televizor görüşlər, şuna qılıb bugün xəbərimiz müşahidə axırlaşdı. Ətki xəbərimizi görüşkü şəhslərini Cənabi Allah xıdaşırmız. Şuna qılıb program axırda ekran arxısındakı barlıq xizmətdaşlarıma köpdün köp rəhmət edimən. Assalamu aleykum və rəhmətullah.